Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna tez bir zamanda yok olacak. Çünkü hiç kim onu özüne istemir. Ne Avrupa, ne ABŞ, ne de Rusya. Biqaz haber verir ki, bu prognozu Rusya Təhlükəsizlik Şurasının sədir muavini Dmitri Medvedev Kontakti sosial şəbəkəsindəki paylaşımında deyib. Onun sözlərinə görə Avropa Ukrayna ilə məşğul olmaq istəmir. Çünki Kiyevin dəstəklənməsi Avropalılar üçün artıq maddi və siyasi cəhənnəm yaradıb. Medvedev hesab edir ki, Ukrayna vətəndaşları artıq Amerika Birleşmiş Ştatları üçün də əhmiyyətli deyillər. Adi Amerikalılar isə Ukraynanın nə olduğunu və harada yerləşdiyini belə bilmirlər. Siyasətçi sonunda vurğulayıb ki, hətta Rusiyada Ukraynanın bütün ərazisini özünə götürmək niyyətində deyil və ümumiyyətlə oranı ölkə hesab etmir.